Açdım pəncərəmi, baxdım səmaya. Havadan payızın nəfəsi gəlir. Gözəl olsalar da vəfasız olan köçəri quşların nəğməsi gəlir. Həyəcan içində, təlaş içində çiçəklər payızdan qışa baxırlar, yoxsa bilirlər ki dünya fanidir, yoxsa bilirlər ki əvvəl axır var. Dünya oyunçudur, figurları biz. Kimisi yıxılır, kimisi durur. Kiməsə xoşbəxtlik açarı verir, kiməsə hörümçək torunu qurur. Açdım pəncərəmi, son bahara mən. Havadan payızın qoxusu gəlir. Ömür də belədir, cavanlıq gedir. Qarşıdan qocalıq qorxusu gəlir. Ömrümüz günümüz durna qatarı, dağıtma bu qərib qatarı dünya. Gəlimli gedimli dedilər sənə, vəfan ötəridir, ötəri dünya. Vəfan ötərdi, ötərdi.